Salam dostlar, hər vaxtınız xeyir olsun. Böyük Xırdalanda əla bir yerdə, Təzə Bazardan cəmi 100 metr məsafədə, tam mərkəzdə, Heydər Parkına, məktəblərə, piyada məsafəsində 5 mərtəbəli daş binanın birinci mərtəbəsində orijinal 2 otaqlı, əla təmiri və gördüyünüz bütün əşyalarla bir yerdə satılan kupçalı orijinal 2 otaqlı mənzil çəkib sizə təqdim edirəm bura. Mənzilimizin qonaq otağı tərlan çək götür. Gördüyünüz bütün əşyalar mənzildə qalır. İsitmə sistemi, kombili, buradan balkon taxta apşivka ilə yığılıb. Həqiqətən əla bir variantdır. Kupçalıdır ən əsası gənc ailənin yaşamağına və yaxud alıb 350-400 manata rahat kirayə verməyə optimal variantdır. Giriş hissəsi, seyf qapı, əla təmirli. Mənzil burada. Sanuzel bütün aksesuarlar quraşdırılıb. Tam qaydasında mətbəxi gəl çəkək göstərək. Qeyd etdiyim kimi gördüyünüz bütün əşyalar mənzildə qalır. Xırdalanın tam mərkəzində yerləşir. Yerləşim yeri həqiqətən əla bir yerdir. Burada isə yataq otağı, orijinal 2 otaqlı mənzil. Hündür birinci mərtəbə, geniş yataq otağı təcili satılır. İlkin qiymət 77 min manatdır. Real alsansa gələrsən qiymətdə sən endirim eləyəcəm. Sağ ol.